Qubada öz işini qurmaq istəyən ailələr üçün yeni imkanlar yaranacaq. Tezliklə fəaliyyətə başlayacaq Quba Abad Faktorunda kənd təsərrüfatının müxtəlif sahələrindən əldə olunan məhsulların istehsalı planlaşdırılır. Burada öz işini qurmaq istəyən ailələrin asan xidmətin Abad Faktorundan yararlanmaları üçün hər cür şərait yaradılacaq. Bunu Quba Rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayon sakinləri ilə görüşü zamanı deyib. Asan xidmətin ilk dəfədir ki, Respublikada Abad Faktoru deyirlər, Abad Zavod. Yəni, bu Respublikada ilk layihədir. Çox sevindirici, halbuki bu da quruya düşdü. Çox sevindirici. Biz doğrudan da mən fəxr edirəm ki, bu birinci dəfə asan xidmət. Bu bizə rayonumuza, rayonumuzun cəmatına, Respublika rəhbərliyinin, Respublikamızın prezidentinin onun göstərişini olub, onu icra edən asan rəhbərliyinin böyük diqqəti idi ki, bu layihəni ilk dəfə Qubada keçirdilər. Bir Abadın açıqlamasını deyim sizə. Asan xidmətin Abad qolu ailə biznesinə asan dəstək. Abadın açıqlaması budur. Ailə biznesinə asan dəstək. Yəni bu asan xidmətin bir layihə qoludur. Respublikada çox uğurla aparılmış bir asan xidmət. Özünüz bilirsiniz ki, asan xidmət artıq təkcə Respublikamızda yox, bu Azərbaycanın ən gözəl, sağlam cənab prezidentin yaratdığı ən gözəl brenddir. Artıq dünyanın inkişaf etmiş və inkişaf etməkdə olan dövlətləri də bunu bizdən öyrənirlər. Bunu öyrənmək istəyirlər ki, siz bu layihəni necə elədiniz? Bir neçə dövlət, nümunə göstərə bilərəm, Pakistan, bir neçə müsəlman dövlət, hətta qeyri-müsəlman dövləti və bu Avropa Şurasının gündəliyinə də salındı ki, asan xidmət bütün dünya brendi olaraq tanındı. Onu da qeyd edək ki, Abad Faktor üçün nəzərdə tutulan binanın əsaslı təmir işləri artıq yekunlaşmaq üzrədir.